İndi isə gedək. Məhəmmədə də təşəkkürümü bildirim indidən. Rəhman müəllimgilə. Gedəkmi? Gedək. Bu dəfə isə biz belə düşündük ki, sənətkarımız, sevilən aktyorumuz, əməkdar artist Rəhman Rəhmanovun evinə gələk. Gəlin qapını döyək görək evdədir, yoxsa yox? Ay Rəhman müəllim, Rəhman müəllim. Biz YATV-dən gəlmişik. Necəsiniz? Sağ olun, sağ olun. Xoş gəldiniz. Əla eləyib gəlmişsiniz. Gəlin. Gəlin, Xoş gördük sizi. Xoş gəlmişsiniz. Xoş gördük səni. Gəlin içəri. Və Rəhman müəllim bir şey gözümə sataşdı, pişiyiniz. Bu mənim pişiyim də markizmdir bu. Markiz. Hə, markizdir. Çox məşhur pişikdir bu. Hə. Sadiq dostu Rəhman müəllim. Hə? Sadiq dostu. Hə, çox. Görsün mən gələn kimi gəldi. Özü bilir ki, qonaqlar gəlibsə, nəsə iyi biçimi olacaq. Rəhman müəllim pişiyinizlə də tanış olduq. İstir keçək içəri bir dərdləşəyiz. Keçək. Bax, bir otaqda olsa, çox səliqəli, sahmanlı, gözəl, belə qəşəngdir. Evin belə səliqə səhmanı olmağı əlbəttə ki, sizin həyat yoldaşında təşəkkür. Sözsüz, əlbəttə. Burada vardır səliqə səhman, çünki burada yaşayır Rəhmanov Rəhman. Səni sevdim canım qədər, sən gəldin. Necə dayanır Rəhman müəllimin qulluğunda? Hər nazinə oynayır. Çox. Və sənət adamının həyat yoldaşı olmaq çox çətindir. Çox çətindir. Mən görürəm də, mənim kaprizlərimə dözür. Çox. Allah var eləsin. Onun da baxtına mən düşmüşəm. Gülüş günündə yolumuzu sevilən aktyor, əməkdar artist Rəhman Rəhmanovun evindən saldıq. O günlərə qayıdaraq söhbətə elə sənətdən başladıq. Teatr nə bilim, mənim həyatımda xəstəlikdir də. Ömrümün 53 ilini professional səhnəyə həsr eləmişəm. Yəni, özə bir var ki, insan deyək ki, çox nahaq eləmişəm. Plan bir işimi, sənətim peşman olar. Xeyr, lap əcəb eləmişəm. Ne olup burada? Bu ne holiganlıqdır edirsiniz, hə? Yoldaş polis, tutun bunu. Basın dama, ağzımı kan edeyim, köynəyimi kan edeyim. Kinoya və teatra olan sevgisi onu bir ömürlük səhnəyə mühürlədi. O vaxt bizim evdə televizor yox idi. Qonşuya gedib baxırdım televizora, müəyyən verilişlərə. Qonşunun evdə nə qədər oturmaq olar. Sonra mənim nənəm mənə bir televizor aldı. Ondan sonra bədii proqramlara baxdım, verilişlərə baxdım və aktyorlarımızı tanıdım, aktrisalarımızı tanıdım və qərara gəldim ki, mən bu sənətdə olmalıyam. Ürəyindəki səhnə işqi və yoluna çıxan təsadüflər nəhayət ki, onu sənət aləminə gətirdi. Küçədə gedirdim, yol gedirdim, bir də gördüm bir elan vurulub, afişa vurulub. Harca olardı, mənim bir 13 yaşında olardım. Gördüm, yazdım ki, burada xalq teatrına üzvlər qəbul olunur, filan zat. Yaxınlaşdım, girdim içəri mədəniyyət evinə, gördüm ki, məşq edir. Dedilər, xeyr olar, dedim, gəlmişəm, mən də bu məşqlərdə iştirak edeyim, dedilər, gəl. Amma həyatı səhnə işıqları qədər qüsursuz, parlaq və rəngarəng olmadı. Bala dərdi sinəsinə çarpazlıq çəkdi. Mən 2 oğul itirmişəm. Mənim oğlumun biri İlham teatrda yanımda işləyirdi. Emil Rəhmanoğlu'nu da ki, daha hamı tanıyır Allah'a şükür. O da dünyasını dəyişdi. Bitirməsən zayıf anında, seni ta yüreğinden yarala. Bizim ailədə xəstəlik olub. Amma xəstəlik olub. Amma tərbiyəsizlik olub. Hamımız tərbiyəli olur. O xəstələndiriblərsə, kimisə, nəyisə, başa düşürsə, mən daha çox. O başqa şeydir. Xəstələnmək başqa şey. Amma tərbiyə, əxlaq tamamilə başqa şeydir. O bizdə var. Sen de benim kadar gerçekleri görüyorsun. Beraber olamayız, benim gibi biliyorsun. Bizə narahat olmayın. Sizin yanınıza gələcəyəm. Əbədi gələcəyəm sizin yanınıza. Kendi dünyanın toprağında
o iki oğlumun mesela yanında yer götürmüşəm orada. İki oğlumu orada dəfn etdirmişəm. İndi özümə də yer götürmüşəm orada. Yəqin ki, öyle olacaq. Bəs görəsən sənətkarın bu gün özü həqiqətən gülə bilirmi? Kullanırıq da yavaş yavaş. Daha ne gizlədim. Hamı bilir ki, mən xəstəyəm də. Hazırda səhhətindəki problemlər səbəbindən ciddi çətinliklə yaşayır. 19-cu ildə mən deməli komaya düşdüm. Ölüm vəziyyətinə. Məni bu evdən nasılka ilə təcili yardım apardı. Xəstəxanaya. Xəstəxanada mənim halımı düzəldə bilmirdilər. Nəsə özümə gətirə bilmir. Reanimasiyada qaldım, nə qədər filan da. Gördülər ki, ölürəm. Götürdülər məni, həkim dostlarım vardı. Xüsusi bir xəstəxana var. Götürdülər, ora apardılar. Həkim dostlarım. Və orada mənim əlacı tapdılar ki, nədən xəstələnmişəm. Və 2 dəfə əməliyyat olundum orada. Azərbaycan sənəti hər gün birincisini itirməyə davam edir. Heç olmasa yaşayan sənətkarların qədrini vaxtında bilək. Onlara dəyər verək. Hələ də sevildiklərini və unudulmadıqlarını hiss etdirək. Siz isə əziz Rəhman bəy, tezliklə sağlamlığınıza qovuşun və sevənlərinizə yenə də gülüş bəxş etməyə davam edin. Çox sağ olun ki, gəlmisiniz, məni yad eləmisiniz. Allah var eləsin sizi. Mən tamaşaçılarımıza ancaq və ancaq gülüş, təbəssüm arzu edirəm. Keyfləri kök olsun. Həyat sevincləri görsünlər hər bir zaman.